Bərdədə iki nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Ağdam-Bərdə yolunun Şirvanlı kəndindən keçən hissəsində qeydə alınıb. 10XB318 dövlət qeydiyyat nişanlı Mercedes-Benz markalı mikroavtobusla 09BK019 dövlət qeydiyyat nişanlı VAZ-2104 markalı minik avtomobili toqquşub. Hadisə nəticəsində iki nəfər Bərdə rayon Uğurbəyli kənd sakinləri 1966-cı il təvəllüdlü Məhərrəmova Sevda Şükür qızı və 1961-ci il təvəllüdlü Məhərrəmova Cəmilə Mövsüm qızı xəsarət alıb. Onlar Bərdə rayon Mərkəzi Xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Emin Babayev, Aynur Qara, APA TV.